Siz gündəlik qidanızdan qızardılmış və yağlı yeməklər çıxarmaqla arıqlayacağınıza ümid bəsləyirsinizsə, o zaman səhv edirsiniz. İnsanın kökəlməyi yalnız onun qəbul etdiyi qidalardan asılı olmur. Vərdiş etdiyiniz 10 adət vardır ki, onlar da orqanizmdə artıq piylərin yığılması və azalmamasına səbəb olur. Bu vərdişlər hansılardır? 1. Çox yatan zaman orqanizmdə kortizol hormonu çox ifraz olunur. Bu da yuxudan durduqda yeməyə olan iştahı artırır. Kökəlmək istəmirsinizsə, o zaman gün ərzində 7-9 saatdan artıq yatmayın. 2. Səhər yuxudan durarkən ilk işimiz pəncərəni açmaq və gün şüalarının otağa daxil olmasına şərait yaratmaq olur. Günəş doğarkən 20-30 dəqiqə gün şüası qəbul etmək orqanizmin çəki indeksinin normallaşmasına səbəb olur. Belə ki, günəş doğarkən gün şüaları qəbul eləmək maddələr mübadiləsini sürətləndirir. 3. Mütəxəssislər uzun müddət çəkisini ölçməyən adamların kökəlməyə meyilli olduqlarını söyləyirlər. Onların fikrincə, hər gün çəkini yoxlayan adamlar çəkilərin azaldığını gördükdə müsbət motivasiya olur və arıqlamağa meyilli olurlar. 4. Bəzi insanlar səhər yeməyi zamanı az qida qəbul edir və bunun çəkilərin artmasının qarşısını aldığını söyləyirlər. Lakin bu belə deyil. Səhər və günorta yeməyini yaxşı yemək və axşam yeməyini azaltmaq çəkinin azalmasına səbəb olur. Hətta bəzi mütəxəssislər səhər yeməyi zamanı kalorili qida qəbul etməyə üstünlük verməyin kökəlməmək üçün faydalı olduğunu qeyd edirlər. 5. Kökəlməmək üçün boşqabınıza qoyulan qidaların hamısını qəbul etməyin. 6. Uzun müddət divan və kresloda oturmaq insanın kökəlməsinə səbəb ola bilir. Bu vərdişinizdən əl çəksəniz yaxşı olar. 7. Qazlı su içməyə olan meyillilik insanı kökəldir. Onun tərkibində kalori və belə sulara asılıq yaradan maddələr olur. Bu maddələr də insanı kökəldir. 8. Yuxunun normallaşdırılması kökəlmənin qarşısını alan amillərdən biridir. Nə qədər yorğun olmağınızdan asılı olmayaraq, çalışın saat 22:00-dan tez yatağa girməyin. 9. İşıq olan otaqda yatmayın. Gecə lampası, televizor və ya kompüter işığı altında yatmaq nəinki sinir sisteminə, hətta bir toxumalarına təsir edir. 10. Gecə yatarkən səhərə qədər mətbəxə girməməyə söz verin və sözünüzə əməl edin. Bu vərdiş sizi kökəlməkdən qoruyacaq. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın.